dostlar. Çoxdandır çoxdandır bir-birimizə həsrət qalmışdır. Çoxdandır mən sizlərdən biraz uzaqdayım, bir aya yaxın Türkiyə Cumhuriyyətində oldum. Ən sevimlisi oldu ki, mən Türkiyə Cumhuriyyətindən əli boş gəlmədim. Baxmayaraq yollar qapandı, bir metrəyə yaxın qar yağdı, uşaqlar iddialı oldu, amma hər halda huzurunuza Türk və dünyanın seçkin şairləri Anasan yayınları, Sabit İncənin Anasan şairlər, sanatçılar birliyinin sədri Sabit İncənin burada olan çox hörmətli şairəmiz Səadət Qutanın, Zərəngiz Mansurovanın, Mirvana Azizovun, Elmirə Vəliyevanın, Elmirə Hafızının, Dilənir Məmmədovanın, Püstə Hüseynin, Qabil Ədalətin, Beytibar Həsənzadənin, Fəridə Səxavətlinin, Samir İmanovun və başqalarının Tarih Əsədovun yer aldığı bir kitabla, Vəziva Hüseynovun kitabla ortaya çıxdıq. Və çox sevinirəm ki, bu kitabda adından məlum olduğu kimi Türk və dünya seçkin şairləri nədən belədir? Çünki Sabit İncən bura dünyada səhvələnmiş Türk evlatlarının, şair balaların şeirlərini yığıb və buradan Sabit İncəyəmiz təşəkkürlərimizi bildiririk və bildiyiniz kimi dünən çox bizim dəyərli şairəmiz sazımızın, sözümüzün butası Borçalının Ağabirçək analarından olan Səadət Qutanın Gizlət Uğur yaşına 71 yaşı oldu. Bilirsiniz ki, keçən il pandemiya ilə dolayı Gürcüstanda onun tədbirləri keçdi. Bugünə şükür ki, 70 illik yubileyi özü istədiyim kimi doğma Borçalıda qeyd olundu. Və Səadət xanımın yubileyində hər kəs çalışdı ki, ona olan məhəbbətini israr etsin. Buna da nail oldu. İlk öncə mən deyərdim ki, Səadət Qutanın 70 illik yubileyini biz başladıq televiziya məkanından və üz-üzə verişində biz Səadət xanıma yerə təşəkkür edirik. Məntəz Yunus, Ramiz Hüseynova ki, bizə bu şəraiti yaratdı. Və başlanğıc çox yaxşı oldu, davamı da çox yaxşı oldu ki, doğma Gürcüstanda Səadət xanım yubileylərini qeyd etdi. Səadət xanım, dünənki ad gününüz, bugünkü gününüz mübarək olsun və sizin də burada şeirləriniz yer alıb. Mən çalışdım ki, bizim gənclərimiz İlhat Bəriyev burada var, Bahar Mülkül var, gənclərimizdən burada Samir İmanov var, Etibar Həsənzadə var. Hər biri yer aldı və hər bir yazarı təbrik edirəm. Ola bilsin ki, kitab o dərəcədə də keyfiyyətli kitab deyil, ancaq ən azı ona görə mən Sabit İncəyə təşəkkür edirəm ki, bu qədər insanı bir araya toplaya bildi. İndi inşallah bir tarix ödür adı altında Şuşanın bu il, bilirsiniz ki, Cənab Prezident Ali Başkanından 2022-ci ili Şuşanın 270 illiyinlə bağlı olaraq Şuşa ilə elan etdi. Onunla bağlı biz Sabit İncənin Anasan yayınlarından başqa bir məkəndə bir yenə toplu bizim bu poeziya antologiyası olacaq. Kitab daha fərqli olacaq. İnşallah kim istəsə ona qatıla bilər inşallah. Və Səadət xanım, biz sizi bir daha təbrik edirik və sizə arzulayırıq, ürəyinizdə nə qədər arzularınız var. Elə həmişə sazın sözünün butası olaraq qalasınız. İnşallah. Allahdan sizə ən böyük arzumuz. Bugün sizi necə görürük, 10 ildən sonra da elə görək.
size ömür arzu, gözümüze de ömür arzulamış oldu. Ve Türkiye'den bir gelende bir hürmetli profesörle tanış olduk. Sefa Bey. Sefa Bey yeni çetin durumda istifade olunacak. Bizim bile diğerden herçeng hastalarından, ağır hastalıklardan icat olmak için onun hazırladığı yeni bir preparat, tesir preparatlarımızdadır. Ve bunu bana təqdim edən de Sefa Bey xayiş elədi ki, bunları sizə təqdim edin. Mən də gətirmişəm bunu rəsmi analiz raporundan bir yerdə burada sizə təqdim edirəm inşallah. Və Sefa Bey'e de buradan təşəkkürlər edirik ki, insanların sağlamlığı haqqında düşünür. Çünki bu günlərdə sağlamlıq ən büyük problemlərdən birinə çevrilir deyə mən hər birinizə bir həkim olaraq can sağlığı arzulayıram. Bir qələm sahibi olaraq hər birinizə qələminizin iti olmağını arzulayıram və eyni zamanda Saadet Xan, icazə verin, mən burada əyləşən sizi təbrikə gələn, kitabın təbrikinə gələn insanlara təşəkkürümü bildirin və ilk sözü Azərbaycan Respublikasının Prezidenti tərəfindən tərəqqi medalı ilə vaxtı ilə təltif olunmuş çox hürmətli yazarımız bugün ailəcə buradadırlar. Yaşar Vəliyevə söz vermək istəyirəm və Elmira Vəliyevəyə də təşəkkür edirəm ki, bugün həm nəvəsinin, həm gəlinin də şiiri yer aldığı, özün də şiiri yer aldığı bir kitabı ilə buradadır. Amma ilk öncə evin başçısına söz vermək istəyirəm. Yaşar Məhmud, söz sizindir. Çox xoş gördük sizi. Çoxdan da bizim sıralarımızda Elmira xanım çox olurdu, amma siz olmurdunuz. Və təşəkkür edirəm ki, el anamızı, bacımızı təbrik edirsiniz kitabı təqdim etdiniz. Bir gözü daha yok, bir gözü daha yok. Çünkü hayat daha büyük.
çektiğimiz vəziyyət öz ardı bəhrəli nəticəsini hamımızın necə görmüşsün, aylarımızı seçirmişsiniz. Çok sağ olun, teşekkür ederim. Ben Ümrə Xanım, Ümrə Xanım bizi tanımış yazarlarımızdandır. Bir ailədəki iki dənə yazar oldu və ona üçüncü, dördüncü, beşinci yazar qatıldı. Bu ailədə firavanlıq daha çox hökm sürəcək. Çünki bilirsiniz ki, Quranda da qələm surəsi var, qələm harda var. Orada yazı var, orada məqalə var, orada deyim var, orada söz var, orada yaradcılıq var. Buna görə mən sizin yeni kitabınızı edirəm, təbrik edirəm. Təsadüf ki, ailə başçısıyla mühəndə iştirak edin. Sabit İncədən sizə ünvanlanan çox sağ olun. Əlləriniz var olsun. Bu böyük bir tarixdir. Biz bugün yaşayırıq, hər şey boşdur. Ancaq tarix qalır, kitab qalır. Əlbəttə. Mən də öz növbəmdə Azadə xanım təbrik edirəm. Oğlumla birlikdə yazmışam kitabı, Nikbin Vəliyevlə. Və bunu, burada Azadə xanım haqqında, onun əmək haqqında az da olsa qeydlərimiz var. Az da olsa üzürük sayısın Azadə xanım. Çünki onun əməyi böyükdür. Mənim yazdığım çox şikirdir onun qabağında. Sizi təbrik edirəm Azadə. Sağ olun. Mən də istəyirəm ki, bizim gənc yazarımız Mirdamət Zəhmət Musaqrabı. Mirdamət Əzizovda günlərdə mənim redaktorumdan Dünya Səsi Adamı bir kitabı. Siz müəlliməsiniz, dəyərli pedaqoqsuz. İstəyirəm, bu sizə təqdim edəsin. Keç bu tarafa. Gəlin, onu kitablarla bir şəkildə eləyək. Yəqin ki, o kitabdan siz şagirdlərinizə bir şeylər açdırırsınız inşallah. Bəli, biz səfər tarixi çəkirik, orada mütləq müharibə ilə bağlı, Qarabağ dərdimizlə bağlı, hər şey şoklara danışır. Biz də kitabdan danışırıq. Sen de tabii ki.
Hanım, sizi de, Nikbini de, Nikbin de elə daha bir damat yaşındadır. Gençlere daha çok önem verir. Siz de Nikbinin de yazılarından da istifade edemişsiniz. Nikbin balanıza uğurlar, uğurlar. Ve kitabın ayağı sayalı olsun. Ben hatta ona sizin medal vermenizi de burada təsdiq eləmişim. O medalına. Allah razı olsun. Çok sağ olun. Sağ olun. Saadet Hanım, zahmet o musafra geldi. Saadet Hanım, Sabit Hoca adından sizin hem aldığınızı tebrik ediyorum hem de bu kitapları şeyimiz olan kitaplar size elmağan edildik ve Elmira Hanım'ın da size hediyesi var. Ben de sizi daha tebrik ediyorum. Hediye büyük şey olur. Hediyemizi kaybolacağız. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Tebrik. Sen gelmeye aldın. Sen gelmeye ben çünkü sizi hemşe sevmiş. Hemşe çok sevmiş. Sadece ben pek hele buradayken bir tane şehir değil mi? Sonra size Allah yerinize. Bir sonrası. Yok. Çıkış eleyim ben. Çıkışı sonra eleyesin. Hele bir tane şehir de görelim. Deyirəm ki, bax, bugünkü qələbəmizdə, dünən tarixi varaqlasaq, orada da türklərimizə yaxın köməkliyi, eləcə də bu Sabit İncəl qardaşım, çox sağ olsun, bitmiş işdən gülüsü gəlir, çox böyük padarkadır, çox böyük hədiyədir. Yəni ki, türklər həmişə türkük da, türkün türkdən sabah heç kəsi yoxdur. Türkün sazı dinsin, bəxti də uyaq olsun. Haralıyam, sorma mənimlə. Old məkanlı türk qızıyam. Sorğularla yorma məni şərəf şanlı türk qızıyam. Bizim Altay dağlarında, Atatürkün torpağında, Mehmet Böydən qucağında başı şanlı türk qızıyam. Türk qızıyam, türkdü babam, ay ulduzlu bayraq tutam, dünya dolu bir evladam, min bir qollu türk qızıyam. Günlər. Ağısı daşı yandıran, laylası el dolandıran, qılıncı düşmən sındıran, dəlikanlı türk qızıyam. Utanın qanında, canında qeyrət, yaxşıya can, pisə nifrət, yeddi devlət biz bir millət. Kahkaşanlı türk qızıyam, dili ballı türk qızıyam, başı şallı türk qızıyam. Var olsun türklərimiz. Sağ olun. Müsaadet Hanım. Bəlkə de mən burada davam edeyim, sizə də rahat olsun. Müsaadet Hanım, mən burada işinə düşürəm. Buyur olsun. Günlər, bir dənə çəkdim. Bir dənə şəkillər, bu şəkillər mənə lazım. Bu yaralı günlərimizdə, müharibə, qanlı qadalı günlərində özümə yer tapa bilmirdim. O bərdə hadisələri, tərdər hadisələri mən çox sarsılmışdı. Bilmədim neyiniyəm, axırı qələmə sarıldım. Bir de bir şiir yazmışam. Şəhidim var Azərbaycan. Şahə qalx, ey Xəzər, şəhidim var. Əs, coşduqyan eylə, ey külə, şəhidim var. Başı qarlıca dağlar, mətin dayan, şəhidim var. Dəli kimi nərə çək, kürə razım, şəhidim var. Əsir torpaqlar uğrunda, candan keçən şəhidim var. Hər birisi bir əfsanə, şəhidim var. Poladım var, İlqarım var, Xudayarım, Eldənizim, Muradım, Əşbərim, Samidim var. Qara bağlayan analar, vətən sağ olsun deyərlər. Hər daş, qaya, üzüm üçün onlar qurban olsun deyərlər. Füzulidə, Zəncilanda, Şuşada, tarix yazan, dastan qoşan şəhidim var. Necə də iki didiniz, səs saldınız sər yana, baxmadınız dağa daşa, sıldırım qayalar yardınız, sinə gəldiniz bu savaşa, Şuşanı yağlardan aldınız, yıdır düzündə xəyala daldınız. Qarabağ Azərbaycandır deyə, irəli şığıyan, dəmi yumruqlu, qolu zorlu şəhidim var. Ay analar, ay atalar, qəm çəkməyin, dərd etməyin, deməyin ki şəhidim var, deyin ki Azərbaycan şəhidim var. Allah cəmi şəhidlərimizə rəhmət eləsin.
Mən də sizə bir məlumat vermək istəyirəm. Onsa sosial şəbəkələrdən bunu gördünüz. Mən Türkiyənin 11 şəhərində deyərdim ki, səhər uçdum Hatay'a tutalım, axşama İstanbul'a qayıtdım. Səhər uçdum İzmir'ə, axşam İstanbul'a qayıtdım. Səhər uçdum Ankara'ya, obrisi günü İstanbul'a qayıtdım. Uçdum Trabzon'a, obri günü qayıtdım. Hətta Ankara'da 20 yanvar şəhidlərimizi də andıq. Hara getdimsə, Bursa'ya, Yalova'ya, Sakarya'ya, İzmit'ə və eyni zamanda Yalova'ya, Armutlu'ya qədər getdik, çıxdıq və getdiyim hər bir məkanda mən çalışdım ki, ilk öncə mən şəhidlər xiyabanında olum. Bunu özümə mənəvi borc bildim. Və yaxşı ki, mən oradan bəzi insanlarımıza mesaj göndərdim ki, Türkiyəyə gələndə çarşı da lazımdır. Gedirsiniz, nəsə alırsınız, gətirirsiniz ailəniz üçün. Amma birinci şəhidlər xiyabanından başlayın. Çünki 3000-ə yaxın şəhid verdik. Bu bizim mənəvi borcumuzdur. Şəhid dərnəklərindən başlayın. Mən Trabzonda Şəhid Dərnəyinin başqanı Şərəf İşlərə və Bələdiyyə Orta Hisar Bələdiyyəsinin başqanına təşəkkür edirəm ki, onlar elə bir toplantı təşkil eləmişdilər ki, mən mənəvi zövq aldım, bilirsiniz. Mən şəhidlərimizin o uca məqamında onları bu işlərinə çox yüksək qiymət verdim. Şəhid atalarına orada əlbət ki, baş sağlığı dilədim. Şəhid analarımızın əllərindən öpdüm. Onlara apardığım cənnət qoxulu şəhidin medallarını təqdim etdim. Və mən Naxçıvan sərhəddindən qaydanda, çünki İstanbuldan ildırı avuşdum, 2 gün uçuş iptaldan sonra, çünki 1 metrəyə yaxın qar var idi. İnşallah ayın 27-sində gəldim, 27-sindən 28-sinə keçən gecə. Və Mirdamətə təşəkkür edirəm. Gedəndə də yola sağlığı, qaydanda da qarşıladı. Əziyyət verdim, ona haqqını halal eləsin. Və inanırsınız, mən Naxçıvan sərhədi keçəndə sərhədçilərdən, orada hətta Əhməd adında biri vardı, dedi ki, mən qürur duydum. Çünki mən 2 yekə zənbi, ancaq mənə verilmiş plaketlər, kitablar və medallar, diplomlar gətirirdim. Amma ən əsası mən Ayhan Ünlü'nün dəvəti ilə getmişdim ora. Bilirsiniz ki, 3 ildir heç yerə çıxmırdım məlum səbəblərdən. Amma içimdə bir qürur duydum ki, mən bu işi görə bildim. Mən şəhid atalarının, şəhid analarının yanında ola bildim. Ona görə Elmir xan, siz də şəhidlərə çox yer ayırırsınız yazılarınızda. Mənim də çox şəhid ailələrimdə olmuşsunuz. Buna görə sizə dərin təşəkkür edirəm. Əzizə xanım, o boyda şəhidləri yoxlamaq Türkiyədə hər qadın işin günü, hər qadın işi diyorsunuz. Böyük ürək sahib olan böyük bir anasınız. Təyyarıya qalxma və axşam İslamı da qalxma. Böyük ürək sahib olan böyük bir anasınız. Sağ olun, Allah razı olsun, təşəkkür edirəm. Və yazın, yaradın. Qələminiz şəhidlərimizə, qazilərimizə şeirlər yazsa, əsərlər yazsa, məqalələr yazsa, Mənə elə gəlir ki, biz çox gözü yaşlı insanlarımızın qəlblərini sevindirmiş olarıq. İnanın ki, onların başqa elə bir şeyə ehtiyac yoxdur. Dövlət sağ olsun, cənab prezident sağ olsun, Mehriban Əliyeva bizim birinci vitse prezidentimiz sağ olsun ki, onu qayıbla əhatə eləyiblər hər bir ailəni. Ancaq onların gözləri, o xəstənin gözü qapıda qalan kimi, Qapıdadır. Niyə? Onlar özlərinə mənəvi dəstək insanlar axtarırlar. Onlar da kim olmalıdır? Bizlər olmalıyıq. Bu bizim mənəvi borcumuzdur. Bax, buna görə hamınıza təşəkkür edirəm. Siz başda olmalısınız. Sağ olun, təşəkkür edirəm. Allah razı olsun. Və mən istəyirəm elə çəkilişimizin burada da davam edək. Və çox hörmətli Diləfruz xanımı, bizim şairə bacımızı, Ceyran xanımı bura dəvət edək. Ceyran xanım da uçmağa qənədi yoxdur. Çünki Cəbrail alınıb deyə Ceyran xanımın qarşısında dayanmaq olmur. Artıq həm pafosla
danışmağa daha çox üstünlük verib. Çünki əvvəllər Ceylan xanımda bir qısla-qısla danışmaq var idi. Amma indi o tamam başqa cürə bir fərqli fikirlər yönəltməyə yönəlib onun gözəl danışıqları, çıxışları. Və mən sözü Dilapris xanıma verirəm. Dilapris xanım da şeirləri Türk və dünyanın seçkin şairlərindən yer alıbdı və buna görə onu təbrik edirəm və həlbət ki, kitablarını ona təqdim etməklə, Sabit İncədən salamları ona çatdırmaqla inşallah ki, Dilapris xanım bir söz deyəcəm. Gözün aydın Cəbrailin alınıb. Gözün aydın. Cəbrail'də o Ulu Çınarların, Xudafərin körpüsünün yanında bir samavar çayı qonaqlığı söz vermişsən. O günü səbirsizliklə gözləyirəm. Bir daha gözün aydın, Cəbrailin alınıb, Qarabağın alınıb Dilapris xanım. Buyur. Sadəf xanım, siz bütün bu təşkilatçılığa görə mən sənə öz təşəkkürümü bildirirəm. Biraz mən yerim təhliyə düşəndə çox belə danışdığıma baxma. Belə olanda nəsə həyəcanlardan danışa bilmirəm. Sənə çox minnətdaram. Bax, bu kitabları ərsəyə gətirdiyinə görə. Mənim kimi bu arxivdə qalanları üzə çıxartdığına görə. Yəni də, yəni. Sözüm düzü bu. Minnətdaram. Bütün hamı üçün, hamıya qayğı göstərdiyim üçün sənə minnətdaram. Borcum. Sən Azərbaycanın mərd qızısan, təmənnasız bir insansan, ona görə hamısına hürmət edir. Allah sana can sağlığı versin. Amin. Sadət xanımın da ad gününü təbrik edirəm ürəkdən. Onu da Azərbaycan xalqı çox istəyir. Bəzən burada da gileylənir. Gileylənməyinə dəyməz. Hər kəsin bir problemi olur. Bəlkə də o hədəsə yaddan çıxır. Heç nə olmaz. Onu çünki xalq sevir. Sən də ki, bütün bu dünya xalqları sevir. Sağ ol. Hə, dünya xalqları sevir. Allah sənə can sağlığı versin. O ki, qaldı qonaqlığa, Simavar çayıyla qonaqlıq olunur. Təki Cəbrailə evimiz alınsın, mən yerimə qayıdım. Mən bəlkə Bakının yarısına orada yaxşı qonaqlıq verməyə hazıram. Bir dənə köçmək qalır. Yox, köçmək. Cənab prezidentin əmrini gözləyirik. İki otaq versinlər, ora mənə bəs eləyər. Orada ürəyim geniş olar, orada yaşamaq istəyərəm, xoşlayıram, gözləyirəm, səbirsizliklə. Mən də övladlarım da ətrafımda. Amma söz verirsən ki, Xudafərin körpüsünün altında olsa var çayı. Harada olsa, harada olsa. Cəbrailin harasını xoşlasanız, orada hər cürə 10 dənə erkək kəsib kabaq verməyə ürəyim var. İnşallah. Özüm bilirsən, deyilim. Başqa da sənə deyil, mən sizə can sağlığı arzulayıram. Sağ ol. Gəlmək kədərdən uzaq ol, Zadə xanım, valla çox uzaq ol, onu sənə arzulayıram. Artıq söz danışmamın mənası yoxdur. Sağ olun, hamınız da sağ olun. Çox sağ ol, təşəkkür edirəm. Sən sağ ol, sən sağ ol. Və, bu kitaba görə heç olmasa qoy sən öpün dağ, bir belə də mənasaqlıq olar. Heç olmasa. Çox sağ ol, təşəkkür edirəm. Və mən istəyirəm bizim dəyərli şairələrimizdən Zərəngiz Mansurovanı bura dəvət edeyim. Bu günlərdə 60 illik yubileyi oldu. Düzdür, bacısı Türkiyədə idi. Amma gələn kimi biz Mirdamət Əzizovun kitab təqdimatında, Zabitlər evində, Zəminə xanımın yanında onun yubileyini təbrik elədik. Amma istəyirəm, fürsətdən istifadə edeyim. Atatürk mərkəzində bəlkə Zərəngizlə məndən çox çıxış edən olmayıb. Zərəngiz xanım, buyurun. Xoş gördük. Hə, ona görə istəyirəm ki, bugün Səadət xanıma çox böyük hörməti olan insanlardan biri də Zərəngiz xanımdır. Zərəngiz xanım da həm bu kitabla bağlı Sabit İnciyə buradan öz mesajını göndərsin, həm Səadət xanımı təbrik eləmiş olsun və eyni zamanda mübarək olacaq. Çox təşəkkür edirəm. Sənin hədiyələrini düzdür, mən orada təqdim elədim. Yedim, amma istəyirəm ki, bugün burada bu gözəl vacibi təbrik eləyəsən, bu gözəl kitabımızın haqqında bir söz deyəsən. Böyük məmnuniyyətlə, mən əvvəl Hacı xanımqa sizin əməyinizə qiymət verəm, sonra qalan söhbətdə. Çünki siz böyük bir misiyanı öz üzərinizə götürmüşsünüz. İstər Azərbaycan ədəbiyyatında, istər Türk qardaş Türk ədəbiyyatında, o ədəbi camiyəsində sizi tanımayan bəlkə də az-azdır.
Hər kəsə bir nurunuz, hər kəsə bir ziyanınız düşüb. Kiminsə kitabını nəşr elətdirmişsiniz, kiminsə kitabının təqdimatını eləmişsiniz, kiminsə yubileyini eləmişsiniz. Yəni, öz elə bir ki, ahatə dairənizdə, cazibənizdə saxlamışsınız siz bizi və mən də siz düz deyirsiniz. 60 illik yubileyində siz burada yox idiniz, amma Türkiyədə mənim elə bir ki, kitabım aparmışdı və mənim təbliğatımı aparmışdınız. Və orada da o Türk qardaşlarımızın yaranan reaksiyası, onların mənə hədiyyələri, diplomları hər birini çox minnətdarım ki, gətirib çatdırdınız. Və sizə orada çox böyük dəstək olan mən bizim Sabit İncə qardaşımıza minnətdarım ki, Sabit İncə qardaşımız 400-dən çox bir şairin, təhcə Azərbaycan, təhcə Türkiyənin, bütün Türk qövmünün, bütün Türk ədəbi mühitində seçkin şairlərinin şeirlərini ora toplamışdı və o çox böyük lütfkarlıqla. Elə bir ki, sizə söz vermişdi, amma yenə də sizə təhrikinizlə bu kitab meydana gəldi. Həm Sabit İnciyə minnətdarımı bildirirəm, həm sizə minnətdarımı bildirirəm. O ki, qaldı bizim Saadət qutamıza. Onun keçən 70 yaşı oldu. Mən onun əllərindən öpürüm. Çox belə olduqca mənəviyyatlı, olduqca təkcə Borçalı elinin yox, təkcə Azərbaycanımızın yox. O bütün Türk elinin anasıdır, Türk qövmünün anasıdır. Bu yaxınlarda çox şad oldum, eşitdiyim, həf sevindim ki, onun xüsusi kitabı çap olunub Türkiyədə və türklərimiz hər şeyə qiymət verən, bizi bizim özümüzdən də gözəl təbliğ edən, bizi bizdən daha yaxşı qiymət dəyərləndirən Türk qardaşlarımız ədəbi camiyədə onun böyük bir kitabını nəşr ediblər. Bu haqda da onun özünün də sevinclə mənlə bölüşdü ki, yəni mənim kitabım özündən xəbərsiz olaraq Türk qardaşlarımız onu dərc ediblər. Bu sizin yaradıcılığınıza Saadət xanım verilən böyük qiymətdir. Mən 70 iliniz münasibətindən Azadə xanım bilir, şeir də göndərmişdim. Feistə də yazmışam, təqdim diləmişəm, o xüsusi buraxışa da deyən salınıb. Sazımızsan, sözümüzsən Aybuta, canımızsan, gözümüzsən Aybuta. Çünki bütün əli qələm tutan el qızlarımız sizi ilk əvvəl Aşıqpəri Məclisindən tanıdı. Biz Aşıqpəri Məclisini sevə-sevə həmişə o ekran başına yığılışardıq. Və sizin gözəl, məlahətli, eyni zamanda çox ibrət almış şiirlərinizi dinləyərdik. Siz bir çox əli qələm tutan mən yaşda qızların elə bir ki, bir favorisisiniz. Sizi can könüldən sevirəm. Biləsiniz, bir gələsiniz, təbrik eləyəcəm. Və sizi can könüldən sevən bir elə bir ki, davamçınız kimi mi deyim, bir el qızınız kimi mi deyim, bildiyimiz kimi bu Rus istilası olmamışdan əvvəl Bolçalı Qazaq Sultanlığı bunlar böyük bir ariyal olubdur. Böyük bir camiyanın evladları, törənləriyik biz. Bizim mahalımız, Göyçə, baş keçidimiz, Qarapapağımız, Qazağımız hamısı eyni sultanlıq olub. İndi kimlərin xatirinə, Tamaranın xatirinə Şah Nadir Borçalı bağışladı, mən istəmirəm bu fədəm, çünki bu tarixdə var. Yəni biz bölünə-bölünə gəlmişik, biz məhv olala, məhv edilə-edilə gəlmişik. İndirin özündə də nəyə görə biz Saadət Qutanın yubileyinə gedə bilmədik, ürəyimiz burada parça-parça oldu. Xanıma yalvardım ki, gedim onu bir təbrik eləyək, gürcülər görsün ki, onun nə qədər sevəni var, favorimi. Onun əvəzini bax, bir gün çıxırıq. Yox, indi bir gün də sözlə, pandemiya bizim əlacımızı kəsib, biraz adam az olsun deyirlər, biraz söz az olsun deyirlər, ünsiyyət az olsun deyirlər. Amma ürəyimizdə elə bir ocaq var, Saadət Quta ocağı var. O ocaq şöylənənir, inşallah 80 illiyini, 90 illiyini, 100 yaş, səndə o qədər hikmət var ki, Quta. El qoxcası var sənin o sinəndə, nənələrin müdrikliyi var, ataların sir xəzinəsi var sənin sinəndə, dastanlarımız var, aşıq qoşmalarımız var, şairlərimiz var, yazışa hamısı sən o mənəviyyatca dolu zəngin ürəyəndə. Olduqa o sözdə saxlayacaq, bəs eləyirəm kifayət qədər. Mən sevgimi izhar edim ki, mənim gözəl şairə anam, sən illər anasısan, sən sular sonasısan, sən bizim aşıq pərimizin davamçısısan, qəhrəman bir anasan sən,
bir xalqın. Sənə Gürcülər bizdən çox qiymət verir. Anam, qoy Gürcü xalqına, Gürcü hökumətinə mən təşəkkürümü bildirim ki, sizə şöhrət ödəyirlər. Amma təəssüf hələ mən burada sənə o ordeni eşitməmişəm. İnşallah verərlər, şərəf medalı veriblər. Yəni siz bir xalqın yox, bir neçə xalqın gözəlisiniz, bir neçə xalqın ünlü sənətkarısınız. Tək Borçalı elini, tək Azərbaycan, tək Türk elini yox, bütün Türk aryanının gələcəkdə yeni 80 yaşınızda, 90 yaşınızda görəcəksiniz ki, bütün dünya sizi təbrik eləyəcək və sizin buna haqqınız var. Siz sinənsi dolu, söz boxcalı, hikmət şələli bir xanımsınız. Bizim ağ kəlağayla anamızsınız, bizim canımızsınız. Biz sizi həmişə sevmişik. Sevgilərim sizin olsun. Mən də bacıma yenə təşəkkürlə burada Türk dünyasının seçkin şairləri yığıldığı üçün mənə də bir balaca şeir veriblər. İcazənizlə ondan bir şey bəndə oxuyum ki, bura şeir məclisi, söz məclisi, həm də sizin Türk elinə məhəbbətinizin bir bazı nümunəsi olar. Adım Böyük Turan oldu. Bozqırlardan diyan şana Ulu Türkə məkan oldu. Uca zirvə Qazbek demə, Qazi bəy adlanan oldu. Hətta sözlərimizi dəyişiblər Hacı xanım. Yenisey deyirlər, yeni su deməkdir. Qazbek deyirlər, Qazi bəy dağlarıdır. Yəni bütün dünya Türk əriyalının, Türkündür. Türkün ayağı dəyməyən yer yoxdur bu dünyadan, inanın. Dünya Türklə başlayır. Amma bətaxlarımız bizi çox əzdilər. Sibir elinin bağrını, Sibir səbir deməkdir. Sibir elinin bağrını ləpirlərim imzaladı. Yaşadı Türkün adı, zirvələrə qonan oldu. Göy rəngində, qan rəngində, din rəngində bayrağımız, çağdaş ruhum, müasirim, quluda ağ yelkən oldu. Əziz anam, ağrı, qoşqar, şahdağ, kəpəz, avey, qırxlar, savalon, səhənd, babakar, oylağım bu meydan oldu. Ulduzum var, hilalım var, nə şöhrətim, cəlalım var. Baykallardan Dərbəndlərə neçə quruğu quran oldu. Dərbəndə biz xanım gördü ki, icazə ilə gedir. Və çox əziyyət verirlər özə. Amma qədim Oğuz torpağıdır. Dədə Göyçə, Vedi, Urud, indi heç birinin həladını çəkəmir. Van deyilən o qədim yurt, olmadı Tanrı qəzəbi. Demə yoldan çıxan oldu, yumruq kimi birləşəlim. Ünvanlaşa, sirləşəlim, paylaşalım, hürləşəlim. Türk sevgisi ünvan oldu, adımını at da mətin. Ey ulu qudsal millətim, dirçəlişin yaman çətin. Çağrışımız can can oldu, Türk nəsli Özbək, Qazaq. Uyğur, Türkmən, Qırğız, Qıpçaq, görüş yerimizdə hər vaxt, cənnət Azərbaycan oldu. Altı aylardan Yenisəyə, Tatar, Çubaş, Dərbənd deyə, sevəriz eşq deyə deyə, sevdalım Türkistan oldu. Paramparça parçalandıq, bölümləndik, haçalandıq, düşmən od vurdu, biz yandıq, nəsibimiz hicran oldu. Qoy oyansın, Ulu Tanrım, Ulu Turan, Bilgə Xaqan, Şah Süleyman, Teymur Fatih Qızıl Arslan, Heydər Baba Dastan oldu. Xaqanlarım, sultanlarım, dünən vardıq, bugün varım. Şaman, Bozqurt əziz yarım, adım Böyük Turan oldu. Sizə bir daha təşəkkür edirəm və təşəkkürümün nəticəsi mənim də bizim 44 günlük zəfərimizə həsr elədiyim bir İki qardaş gücü əsərim, kitabım meydana gəldi və burada mən istəmişəm ki, həm Türk, həm Azərbaycan qardaşlığını verəm. Siz eşitdiniz Türk adamının sorağını və mən bunu bu kitab məmniyyətlə sizə təmsil olunduğunuz Qafqaz Media İctimai Birliyinə təqdim edirəm. Çox təşəkkür edirəm. Zərəngiz xanım məndən bir neçə kitab göndərmişdi. Mən də onu həm Trabzon Şəhidlər Dərnəyinə, həm Hatay Şəhidlər Dərnəyinə, Ramiz Bakirə təqdim etdim, şərəf işlərə təqdim etdim. Tədbirimizin bu yerində çox hörmətli bizim xeyriyyəçi xanımlardan, mənim həc yoldaşım, Bakı milyoncusu ağamsa Nağyevin nəvəsi, yeriniz xahiş edəm, öz yerinizi alasınız. Dilara xanım buradadır. Və gecikdiyinə görə keçirik ona və Dilar xan, xoş gəlmişsiniz. Zərəngi Samcı buradan deyir ki, Məşət yoldaşım. Gündən xanş edirəm bu yeri. Və
İstəyirəm ki, bax, tədbirimizi elə bu yerində, Zərəngiz xanım. Mən bura Elmira Vəliyevanı dəvət edeyim. Mənim can dostum, qələm yoldaşım. Belə deyim də, onun sevgisindən həmişə mühtacım. Çünki ən çətin günlərində... Əbəbi camiyəmizin sevimli xanım. Yox, ən çətin günlərində yanımda olub, əldir ki, ədəbi camiyədə də olub. Mən həm Elmira mahal qızını burada görmək istəyirəm və eyni zamanda onlara bir hədiyəm olacaq, siz təqdim edəcəksiniz. Bilirsiniz ki, mən Hatayda oldum və Hatayda olduğum müddətdə Türkiyə Mühabir Qazilər Dərnəyinin Hatay Şöbəsi Mehmet Ramiz Bakir'dən hər birinizə bir təşəkkür. Çəkin, mən bunu, bu gözəl xanıma çox böyük məmniyyət hissimlə verim. Hər bir məclisimdə mənim bacımla birgə olub və hər zaman bizim yanımızda olub. Özü bayaq deyildiyi kimi həyat yoldaşı və evlatlarınla yazardı. Qələm surəsi var Quranda, yəni sizə qələm var, Ömrəli. Çox sağ olun, çox sağ olun. Xeyirli olsun, xeyirli olsun. Zərəngiz xanım, bunu da Elmira Mahal qızından qarşı edin. Verməmişdən mən Elmira Mahal qızı haqqında bir söz demək istəyirəm. Elmira Mahal qızı o qədər mənəviyyatdır. Bir çeşmədir, bir bulaqdır, bir sirdir, bir ümmandır, bir dəryadır desəm yanılmaram. Elmira Mahal qızının o qədər səmimi, o qədər gözəl ürək sözləri, səmimi poeziyası var ki, Türk dünyasına boy verən bir poeziyadır. Onun Təbriz şairlərinlə, aşıqlarla bir məclisi var, bir bölüşdüyü ünvan var Azərbaycan camiyəsində və ümumiyyətlə Türk camiyəsində. Bu xanım dedikcə tükənməyən, söyləndikcə yorulmayan bir ürəyə, bir böyük eşqə, bir böyük şeiriyyata, bir külliyyata malik bir adam. Təbrik edirəm. Sağ olun, təşəkkür edirəm. Təbrik edirəm. Zərəngiz xanım, zəhmət olmasa Diləfruz xanıma da təqdim edirəm. Sizə də təşəkkür edirəm. Çox sağ olun, hələ sən çox şey edirəsin. Qoy, mən Diləfruz xanımı da təbrik edirəm. Da bu misiyanı Hacı xanım mənim öhdəmə buraxdı. Həmişə o özü tərifləyərdi insanları, amma Diləfruz xanım, mən Neftçalada 55 illik yubileyimi Bədirə xanım Həsən qızı keçirən günü gördüm ki, bu insan elə bir insandır ki, yəni dost dediyi adama bəlkə canını da əsirgəməz. Dost dediyi insandan heç nəyin, baxın ora sizi çəksinlər, siz elə bir ziyalı xanımsınız ki, sizi ancaq can deyə. Biz sizlə danışırıq, söhbət əsrasında özə fikir verirsiniz. Çox nazik, çox incə, çox həssas və çox gözəl, lirik bir insandır və yaradıcılığında da görünür. Mən sizi təbrik edirəm. Çox, çox mənəviyyatlı, gözəl bir insan olduğunuzu türk qardaşlarımız da bildi və bunu sizə ərmağan edib. Axarınız olsun. Sağ olun, Allah hamınızdan razı olsun. Hamınıza minnətdarını bildirirəm. Allah hamınızı... Yaradıcılığınızı daha dolğun eləsin. Teşekkür ederim. Ben de sizin arkanızı sürünürüm, iyi bilmezsin. Önümüzde. Sağ olun. Sağ olun. Çok sağ olun. Çok teşekkür ederim. Ve bu diplomamı da vermişsiniz. Ve ben Türk kardeşlerime yeri gelmişken, Ramiz Bakir başta olmakla, bak bu güzel diplomları o bizim için. Yani bizim eserleri okuyup bu kıymeti verir bu insan. Ramiz Bakirə, istər Sabit İnciyə və Türk camiyəsində olan bütün şeir, sənət sevdalı qardaşlarımıza, bacımıza mən istərim minnətdarım çatırasız. Murad Şahin, onun xanımı, sizi orada ağırlayan Leyhan xanım Şahin, onlara da bizim adımızdan təşəkkür edirik. Sizin sonra qızımız var. Sən dedin burada, öz ateş, Sultan öz ateşə, hər birinə minnətdarım. Bəli, Hayreddin İlkin böyük bir misiyanın sahibidir. O çox gözəl bir ziyalımızdır. Bütün Türk camiyasının uğurudur o insan desəm yanılmaram. Hər birinə minnətdarım. Sağ olun, Zərəngiz. Təşəkkür edirəm. Yerlərinizi ala bilərsiniz. Sağ olun. Sizin təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Amma Elmirə Mahal qızım, əvvəla sizə Elmir xanım. Kahraman Balaman'dan Bursa'dan hem hediye hem Hatay'dan bir diplom hediye getirdi. İnşallah ki bilirəm ki sen yüreğin doludur. Bugün hem o bugün alacağın kitapların
mübarək olsun, sağ şiirciyə bir təşəkkür edək ki, bu kitabda sənin şiirlərinə yer ayırıb, Sabit İnciyə buradan təşəkkürlərimi bildirək, Səfa bəyə təşəkkürlərimizi bildirək ki, bu təsir adlı preparatınla inanın ki, çox xəstələrimizə şəfa verdi və Allah ondan razı olsun. Buradan Almaz yurtdaşa salamlarımı göndərirəm. Xəsirdə məni doğmalıqla qarşılayan bu insanlara. Bilirsiniz ki, indi sağlıq ən önəmli bir haldır ki, biz hamımız bir-birimizə ancaq möhkəm can sağlığı arzulayırıq. Səhsiz masajı bir şəkildə çəkdim. Və sözü mən Emirə xalqısına vermək istəyirəm. Onun həm Sadat xanıma sözü var, həm də Bursa'da yaşayan kahraman Balaman'a bir teşekkürler var. Aynı zamanda Ramiz Bakir'e, Murat Şahin'e buyurun. Çok sağ olun. Teşekkür ederim Azade Hanım davet ettiğiniz için. Allah her birinize uzun ömür can sağlığı versin. Buradan kahraman Balaman'a derin teşekkürümü bildiririm. Bu güzel diplomu gönderdiğine göre ve hediyelerine göre ve benim Türk dünyasında kurduğum büyük bir inan var. Arzum budur ki həmişe bu inamı istəyərdim ki bu inamı həmişe yuxarıda, zirvələrdə yaşada bilirim. Və mən özümün şeirlərimi də Türk dünyasında tanınması üçün çox gurur duyuram. Allah Azadə xanıma uzun ömür versin. Saadət Buta xanımı da təbrik edirəm 71 ili münasibətindən. Saadət Buta xanım Azərbaycanın, Borçalının və bütün Türk dünyasının qüdrətli bir şairəsidir. Və mən nə yaxşı ki, xoşbəxt sayıram özümü ki, biz həm yerliyik, Borçalıdan da Saadət xanımda və həmişə onun şiirlərindən, özündən, adınla, ədəb ərkanınla həmişə gurur duymuşam. Və burada mənim ona aid şiirlərim çoxdur, kitabda dərc olunmuş. Amma əlimdə olmadığı üçün burada bir şiir, yeni bir şiir həsr etdim yubileyi münasibətindən. Onu demək istəyirəm. Ey Türk dünyasının zəfər şairi, adı ürəklərdə dolaşan buta, xalqın ürək verir saf məhabbətin, xalqa ürək verir saf məhabbətin, vətən nəfəsi ilə sayrışan buta. Bulaq tək çağlarsan öz aləmində, toxundun ilməyə söz aləmində, ocağın od salıb köz aləmində, ocaq nəfəsi ilə sayrışan buta. Mən mahal qızıyam, mən mahal qızıyam, xalqımla varam, xalqım zəfəri ilə bil bəxtiyaram, xalqım zəfəri ilə mən doğularam, yurdumun dərdinə alışan buta, yurdumun dərdinə alışan buta. Bir də mən buradan vətən haqqında yazdığım bir qəzəli istəyirdim oxuyan vətənə. Eşk ilə can verəcək sevgili canan vətənə, eylərəm can evimi şövq ilə qurban vətənə. Vətən eşki belədir, aşiqi hər an yaşadar, verəsən canını azdır yenə min can vətənə. Vətənim, şanlı Azərbaycanım, eşkimdir mənim, nə gözəldir vəfada, əhdə düz insan vətənə. Torpağın hər damarında şəhidin qanı süzür, şəhidin qanıdır vermiş gözəl ünvan vətənə. Vətən insana şərəfdir, yurdu insana ana, gətiribdir bizi bu dövrdə sübhan vətənə. Vətən eşki ilə uçur duyğularım şah dağına, bağlanır zirvədə min əhd ilə peyman vətənə. Mən mahalın qızıyam,
doğma vətən qurğunuyam, düzərəm şeirim ilə laley xəndam vətənə, düzərəm şeirim ilə laley xəndam vətənə. Bir də Azərbaycan haqqında bir qəzəlim var, onu istəyirdim. Azərbaycan, Azərbaycan anam mənim, mən gəlmişəm sorağına, boyanmışam başdan başa, şöylə saçan çırağına, könül quşu həvəsinlə qanad açıb zirvələrə, nəğmələrim sətir-sətir ələnibdir dudağıma. Ağ bir çəhli analarım ismətini səndən alıb, sən dönmüsən məhəbbətin qaynar çağlar qulağına. Qarabağın azadlığı bu dünyaya şöylə saçır, ulu öndər təkan verib bu möhtəşəm dayağına. Müzəffərdir ordumuzun qazandığı sücayəti, yaraşıqdır əqidəsi o ucalan bayrağına. Daşqayalar sirkələnib igidlərin nərəsindən, yazılıbdır adın sənin tarixlərin varağına. Yenilməzdir şəhidlərin, müqəddəsdir eşqi, andı, cürətimiz enməyəcək yağların ayağına. Çiçəkləyib xarı bülbül, çəmənliklər zövqə gəlib, şair könlü heyran olub bülbülün hər budağına. Mahal qızı vüsətini daima ellərdən alıb, hər çəməndən çiçək əkib, məhəbbətin gül bağına. Çox sağ ol Elmirə, Allah razı olsun səndən. Hədiyələrin bizdə evdə, inşallah bilirəm, buradan bizə gedəcəksin, çatdıracaq inşallah. Və buyur, yerimə ala bilərsən. Sağ olun, təşəkkür edirəm. Mən bayaq da adını qeyd elədim. Çox hörmətli mənim həc yoldaşım, həcdə mənə analıq, bacılıq, qardaşlıq, atalıq eləyən Ağa Musa Nağyevin, bizim Bakı milyonçularından biri və ən önəmlisi olan nəvəsi Dilarə Ağa Musa'nı bura dəvət edirəm, tarix üzrə fəlsəfə doktoru və istəyirəm ki, ondan hamınız bir ibrət götürəsiniz. Niyə? Dilarə xanım yaşını gizlətmir, özü deyəcək yaşını və bu yaşında o tarix üzrə fəlsəfə doktoru müdafiə edəli. Buyurun Dilarə xanım. Allah bu həvəsli sizə bir atış götürsün inşallah. Çox sağ olun, buyurun. Xoş gördük hamınızı. Şadam ki, məni həmişə yad edirsiniz bu məclislərdə. Mən Azada xanım məclisində iştirak etməyə xüsusi zövq alıram, çünki özüm oxşuyur. Mən deyərdim ki, dayanmadan, durmadan çalışır, kitablarını çap elətdirir, mediada iştirakını əsr gəmir, televiziyadan hansı kanalı yandırırsan Azada xanım oradadır, baxmayaraq o gözəl bir qəlb həkimidir, özü demişkən qəlb doktorudur. Azada xanım, sizdə bu enerjini çoxlarına siz mənim bir misal gətirsəm, mən sizi misal gətirərdim ki, çoxları sizə baxıb örnək, siz onlara örnək olmalısınız. Hər cəhətdən, biraz sadaladığım cəhətlərdən əlavə də sizin gözəl keyfiyyətləriniz var, gözəl həyat yoldaşı olmuşsunuz, gözəl ana olmuşsunuz, gözəl qaynana olmuşsunuz, gözəl dost olmuşsunuz və o dostluğu biz 2006-cı ildən bugünə kimi davam etdirik, baxmayaraq ki, ondan əvvəl bizim əlaqələrimiz olur, amma biz bir-birimizə yabancı edirik, yad edirik. Amma 2006-cı ildə də... Və 2006-cı ildə də 31 ildən düşən həc ziyarətinə. Çünki adamlayıb görüldük biz, Hacı Sultan Əkbər. Hacı Əkbər və Hacı... Və eyni zamanda da biz 2006-da getdik, 2007-də qayıtdıq. Bəli, bir il biz yol getmişik. Bəli. O bir qardaşın kimdir, bir deyə bilmərəm. Çünki yol getməmişəm, biz isə sizinlə bir il yol getmişik və orada siz mənə kiçiklik etdiniz, həmişəki kimi. Mən bunun qarşısında, sizin qarşınızda baş əyirəm ona görə ki, siz insanlara dəyər verməyi bacarırsınız. Yazarlıqdan başqa, jurnalistikdən başqa, necə deyəndə, Qafqaz media kimi cəmaatı verir, məşəşqalları təşkil etmədiyi bir vaxtda siz Qafqaz medianı işıqlandırdınız və onun işığında nə qədər insanları
tanıttırdınız bir-birinə, necə deyirlər, qovuşdurdunuz. Və bu ən xüsusiyyəti, gözəl xüsusiyyətiniz odur ki, siz artıq çoxdandır ki, Azərbaycana sızmışsınız. Daha demirəm Naxçıvanı, Gəncəsi, Göqələri demirəm, amma siz Azərbaycana sızmışsınız və sizin səsiniz həmişə Türkiyədən gəlir. Bu yaxınlarda da mən sizlə maraqlandım. İki ay mən sizi axtardım, aradım, Türkiyədə demişəm. Sonra tapdım ki, Türkiyədəsiniz. Yəni, Türkiyədə də böyük işlər görmüşsünüz bizim ədəbiyyatı, elimizi, tariximizi. Ondan mən inanıram ki, çünki bir haşiyə çıxın ki, 2011-ci ildə Azadə xanım mənim xərişimlə Ağa Musa Nağıyın vəsiyyətini yerinə yedirib, onun torpağını Kərbəlaya aparıbdır. Yəni, mən demək istəyirəm... Kərbəladan da, oğlan İsmailin torpağını Azərbaycana gətirib, Ağa Musa Nağıyın üzərinə sətmişik. Yəni, bu yaxşılıqlar unutulan verir, bu işlər böyük əmək sahibi bu işləri görəblər və siz o böyük əmək sahiblərindən xanımlarından bilirsiniz, o cəhdirdəsiniz. Mən də azman sizə oxşamaq istəyirəm. Deyəsən, axır ki, oxşayacağım. Mənim də ömür versin. Mənim də, bilmiyorum, sanalı inatrafında 29 ildir ki, artıq 30 ildə keçib ki, fəaliyyət göstərirəm və 8-ci kitabım bir gün çıxıb, hər ömür, hər tamaşa isə bir ömür. Bu kitabın mən həm qələbəmizin bir ilə hədiyə olduğu çap olunmağı, həm Ali Başkanlarımızın müharibəni udmasına, bir də ki, şəhidlərimizə, ondan sonra isə Ağa Musa Nağıyevə bu dəfə tamamilə səmti dəyişmişəm. Ondan sonra isə Ağa Musa Nağıyevə həsr etmiş, fəaliyyətinə həsr etmişəm. Və bildiyiniz kimi bu illəri mən böyük qələbə qazandım hər tərəfdə, hər bu olurdur. Kitabı Müradiz Mehdiyev canadların sayışı ilə 15 günə demək olar ki, 500 səhifəlik kitabı mənə hədiyə etdi akademiya. Baxmayaraq ki, çox binalarında oturur, amma onun qədrindən azdır. Onun qədrini bilənlərdən biri də Rəmiz Mehdiyev canadlardır. Mən istəyirəm bu kitabı sizə ötürüm, necələrlər. Ya arzu edirəm ki, onun hər nöqtəsini oxuyasa sürdürüz ki, sonra bunun üzərində siz örnək işlərinizi davam etdirəcəksiniz. Çox sağ olun. Bizim saytlarda xüsusi yer tutacaq. Çünki Ağa Musa Nağıyevlə artıq Türkiyədə bilirsiniz ki, çox maraqlanırlar. Mən belə fikirləşirəm ki, gələcəkdə Türk mətbuatı Ağa Musa Nağıyevə, Hacı Zeynalabdin Tağıyevə çox böyük önəm verərək onlar haqqında nəsə yazacaq və mən sizə arzulayıram ki, Ağa Musa Nağıyevin 98 bina dikib, iki binanı siz dikəsiniz, onun milyonlarını əldə edə biləsiniz və eyni zamanda sizə arzulayıram ki, Hacı Zeynalabdin Tağıyevin heykəli qoyuldu. Tutam ki, Bakının bir tərəfində Cənab Prezident çox böyük önəm verdi, o heykəlin açılışına iştirak elədi və mən sizə arzulayıram ki, siz babanızla bağlı o heykəlin birində, Bakının bir istiqamətində qoyacaqsınız və Allah sizə ömür versin ki, Cənab Prezident həmən heykəl ətrafında çıxış eləyəndə siz özünüz doğmasınız inşallah. Siz onsuzda heç vaxt xeyriyyəçilik əməllərindən qalmamısınız və mən sizə Türkiyə Mühafir Qazilər Dərnəyinin Hatay Şöbəsi adından Mehmet Ramiz Bakirin adından bir təşəkkürnamə sizə ərmağan edirəm. Sabit İncə adına Türk və Dünyanın Seçkin Şairləri Anasan yayınlarının kitabını. Burada bizim burada əyləşən 20-yə yaxın şairimizin şiirləri əksini tapıldı və eyni zamanda Ankara Sanat Platformasının başqanı Sultan Özatəşin və mənim Hayrəddin İbinin hədiyələrini qəbul edəsiniz. Allah sizə o qədər ömür versin ki, mən sizi həmişə tədbirlərimdə sizi başda görüm və sizin çıxışlarınızı dinləyək. Təşəkkür edirəm. Sultan Özatəş mənim kitabım çıxan kimi mətbuatda bilindi, onun haqqında bəlçildi və ilk zəngi o mənə etdi ki, mən istəyirəm Türkiyədə bu kitabın təqdimatını keçirdik. İnşallah bir yerdə keçirərək Allah qorusun. İnşallah.
arzularımı sizə qoydum. Ən əsası can sağlığı və özünüzü həmişə qürurlu necə tutmuşsunuz, sınmayın. Heç vaxt sınmayasınız. Çox sağ olun, təşəkkür edin. Bu günləri ötüşdürdüm sayənizdə. Təşəkkür edin. Mən bizim gənc yazarlarımızdan Mirdamət Əzizoğlu, bizim həm Qafqaz Media İctimai Birliyinin müavini, həm özümə oğul seçdiyim və bu gün də bu missiyanı davam etdirən Mirdamət Əzizoğlu bura davət edirəm. Eyni zamanda astaş.az, qafqazmedia.az saytlarımızın baş redaktorudur və saytlarımızla bağlı da bizə həmişə yardımcı olan və dəmir yumruq ətrafında Dünyaya Satılan Dəmir Yumruq adlı kitabı ilə huzurunuzdadır və hər birinizə indi kitab hədiyyə edəcək. Bir daha sənə təbrik edirəm, uğurlarına sevinirəm. Çünki çox ara vuranlar olsa da, çox əski insanlar olsa da bu işləri həyata keçirə bilmirlər və Mirdamət həmişə mənim yanımda da olacaq. Çünki mən ondan heç vaxt ana sevgisini əsirgəməyəcəm. Təşəkkür edirəm Azda xanım, mənə söz verdiniz üçün. Bildiyiniz kimi bu gün biz Saadət Buta, bizim dəyərli yazıçımız, yaradıcı insan Saadət Butanın işığına toplaşmışıq. Onun 70 illik yubileyi ilə bağlı bugünkü tədbirimiz baş tutur. Burada əyləşən bütün insanlar yaradıcı insanlardır. Biz gənclər də məhz belə yaradıcı insanlardan ilham alaraq bu günləri öz yaradıcılığımızı, öz inkişafımızı davam etdiririk. Mən çox şadam ki, bir gənc kimi dəyərli yazıcılardan, yaradıcı insanlardan ilham alaraq mən də kitab ərsəyə gətirdim və bu kitabımı da Cənab Prezidentimizin 60 illik yubileyinə həsr etdim. Əlbəttə ki, yazıcı olmaq, yazmağa başlamaq hər bir ilk bir işə başlayanda mütləq ona kimsə dəstək olmalıdır. Bu, əlbəttə ki, yaradıcı insanlar olmalıdır. Mən də Azda xanıma təşəkkürümü bildirirəm. Mən kitabı ilk qələmə əlimə aldığım andan son kitabın nəşrinə qədər Azda xanım mənim yanımda oldu, dəstək oldu və mən bu kitabı ərsəyə gətirdim. Mən çox şadam ki, bugün burada əyləşən gözəl yaradıcı insanlarla bir məclisdəyəm. Bir gənc olaraq mən onlardan ilham alıram, onları hər zaman izləyirəm, onların yaradıcılığını izləyirəm və onların yazdığı hər bir yaradıcı şiir olsun, qayım olsun, dastan olsun, hər birini özümə bir kurs olaraq qəbul edib, onlardan öyrənib mən də bugün bu yazılar sırasına qoşulmağa başlayıram. Allah razı olsun hər kəsdən Saadət Buta xanıma təşəkkürümü bildirirəm. Allah ona uzun ömür, can sağlığı versin, onun yaradıcılığı daim olsun. Mən inanıram ki, Saadət xanım Türk dünyasında tanınmış gözəl bir yazıcı xanımlarımızdandır və Saadət xanımın bu yaxında Türkiyədə böyük bir kitabı nəşr olub. İnşallah ki, ən qısa zamanda o bizə gəlib satacaq və onu da təqdimatını edəcək. Çox sağ olun, təşəkkür edirəm və mən dünyaya səs salan Dəmir Yumru kitabını bütün burada əyləşən qonaqlarımıza hədiyə edirəm. Sağ olun. Mən istəyirəm, çox hörmətli burada sənətçimiz Saadət Butanın ən yaxın rəfiqələrindən olan özümə bacı saydığım hamımızın sevimlisi Aşıq Şükufə Naxçıvanlını bura dəvət edib. Onun ürəyi həmişə sözlə doludur və ondan bir bənd bu tədbirimizi ab-havasına dəyişən bir nəğmə də istəyəcək inşallah. Buyurun Şükufə xanım. Çox xoş gəlmişsiniz. Allah sizlərə razı olsun. Buyurun canlı yayım. Təşəkkür edirəm. Çox sağ olun Azadə xanım. Çox dəyərli xanımınız. Minnətdaram. Allah razı olsun. Yəni siz həqiqətən deməli həm elm həkimi, həm də doğrudan bir qayğıkeş bir xanımsınız. Elə bizim Azərbaycan elə Türkiyə elə, yəni iki dövlət bütün ümumiyyətlə qəlbi ürəyi bütün insanlığa bağlı xeyirxah bir insansınız. Yəni bu gün bu gözəl dəyərli tədbiri
təşkil eləmək böyük bir ürəyin sahibi olmaq deməkdir. Allah var eləsin. Çox sağ olun. Mən həqiqətən də neçə illərdə sizi bir dəyərli xanım üçün, gözəl insan kimi çox istəyirəm, çox sevirəm. Və bugün bizim dəyərli xanımı Saadət Bütanım da bugün dəyərli günü burada sizin sayənizdə qeyd olunması bizim hamımız üçün böyük bir şərəfli bir işdir. Hamımız bu günü alqışlayırıq. Saadət Bütanım da bugün 71 illik yubileydir. Saadət Buta, ürəkdən təbrik edirik sizi. Allah can sağlığı versin, ömür versin. O gün olsun ki, həmişə nə arzularım var, o arzularla səni sevinən görək. Bizim Azərbaycan və Türk dünyasının dəyərli xanımı, Saadət xanım, Saadət Buta, çox qüdrətli, çox dəyərli bir xanımımız. Onun sazlı, sözlü dünyası, vətənpərvər dünyası, xalqına, elinə, millətinə dəyər verən bir xanım, Saadət xanım. Bugün dəyərli bu gündə mənə də yəni söz verib, məni də bugün üçün dəyərləndirib, dəvət elədiyiniz üçün. Azadə xanım, sizə şəxsən minnətdaram, Allah razı olsun. Və Saadət xanımın bir gözəl şeiri var, Azadə xanım. Buyurun. Yazıb ki, odlar yurdu sənin yurdun, olub kövhər kənay həkim. Şəfa tapıb əllərindən neçə xəstə canay həkim. Dərmanınla nizat verdin, arzulara qanat verdin, xəstələrə həyat verdin, sənsən İbni Sinan həkim. Yay əriyər zirvə qarı, gedər qalmaz dünya varı, kim qazanıb etibarı, bax odur insanay həkim. Bu şeiri Saadət Buta həkimlərə yazıb, Azadə xanım. Siz bu şeir sizə hitaf olunur, gözəl dəyərli Saadət xanımımız. Allah sizi var eləsin. Sizin bu gözəl şeir elə Azadə xanıma birbaşa həsr olunur. Çünki siz dəyərli bir xanımsınız. Kim qazanır etibarı? Bax, odur insana həkim. Yəni siz həqiqətən bütün xalqın etibarın qazanmış bir xanımsınız. Allah sizin o qəlbinizi var eləsin. Saadət xanımın da bu gün dünyasını təbrik edirik. 71 yaşını təbrik edirik. O gün olsun 100 yaşına yaşa. Və belə bir gündə, belə bir dəyərli gündə mən Saadət Butana həm ana kimi, həm bacı kimi, həm sənət yoldaşı kimi, həm Aşıq Pəri məclisində bizim dəyərli bir insan kimi sevdiyim bir insandır. Yəni Saadət Butanın bu dünyasında mənim iştirak eləməyim mənim üçün böyük bir şərəfdir. Yaxşı ki siz varsınız. Saadət Buta var. Allah var eləsin. Bir dənə də bir şey oxuyaq. Hə, xahiş edirəm bir ab havanı dəyişəsiniz inşallah. Saadət Butan gözəl bir şeirin üstə bir mahnı oxuyaq. Yəni, sazımız burada olmasa da, amma sazlı sözlü bir musiqi. Belə bir şey oxuyum yəni sizin üçün. Saadət Butanın şeirinə. Qibləm Kəbəm ziyarəti, aymanım dini, dinim ay qız dinim, dinim ay qız dinim, dinim ay qız dinim, dinim. Olmaya dəymişəm xətrinə, olmaya dəymişəm xətrinə, dilim olsun dilim, dilim ay göz dilim, dilim ay göz dilim, dilim ay göz dilim. Dərdi dərdə qatam mirəm, dərdi dərdə qatam mirəm, gedən gedib yatam. Mirəm ay qız yatam, mirəm ay qız yatam, mirəm ay qız yatam, mirəm həsrətinlə yatam, mirəm həsrətinlə yatam, mirəm dilim olsun dilim, dilim ay qız dilim, dilim ay qız dilim, dilim ay qız dilim, dilim. Eşk olsun Saadət Butaya var olun. Təşəkkür edirəm. Allah var eləsin butamızı. Buta dünyamız yaxşı ki bizim buta dünyamız var. Çox sağ olun Azadə xanım. Bu dəyərli gün üçün Allah sizi var eləsin. Bizim belə dəyərli Saadət xanımıza belə dəyər verib, belə gözəl bu günü təşkil edin sizin minnətdarım. Və mən də sizləri doğrudan çox sağlayıram. Azadə xanım, Qafqaz Media İctimai Birliyin sədri mənim həmişə böyük bir hörmətim olan və onun varlığına hörmətim olan bir insan. Saadət Buta və Azadə Borçalının dünyası mənim üçün hörmət elədiyim bir dünyadır. Var olun, minnətdaram. Sağ olun. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Və mən insan haqları deyərək
həmişə səslənən bizim həm 44 günlük müharibədə, həm əvvəllər, həm indi səsimizə səs verən, bilirsiniz ki, erməni lobbisinin güclü olduğu Fransa dövlətində bir təşkilatın nəzdində Azərbaycan həqiqətlərini ortaya çıxartmaq çox çətin və müşkil işdir. Bu işdə həmişə bizə Firdovsi Ələkbərov kömək edib. Buyursun, Firdovsi müəllim. Onun da sözü var. Həm Saadət Vasisini təbrik edəcək, həm Sabit İnciyə təşəkkürlərini bildirəcək, həm Səfa bəyə təşəkkürlərini bildirəcək. Çünki bu günlərdə Firdovsi mənə biraz nasazlamışdı. Mən də söz ağzımda saxlayan deyiləm də, mütləq deməliyəm. Və Səfa bəyin göndərdiyi ürünlər nəticəsində bir gün sağ salamat görürük onu. Buyurun, qalan söz sizin. Azərbaycan xanım, təşəkkür edirəm dəvətinizə görə. Bütün tədbir iştirakçılarını salamlayıram. Saadət xanıma da mən böyüklərin minnətdarlığını bilirəm. Onun haqqında çox işitmişik. Bugün də özünü canlı gördük. Onun işlərində uğurlar arzulayıram, müvəffəqiyyətlər arzulayıram. İnanıram ki, gələcəkdə daha böyük nailiyyətlərə imza atacaq. Mənim bu günlərdə təşkilatımız tərəfindən yaxında 8 Mart günü münasibəti ilə tədbirimiz var. O tədbirlə bağlı mən bütün Azərbaycan qadınlarını təbrik edirəm və o tədbirdə iştirak etməyə müəyyən Azərbaycanın görkəmli şəxsiyyətlərini, qadın şəxsiyyətlərini dəvət edirəm ki, o tədbirimizdə bizim iştirak etsinlər, biz onları təbrik edək. İnşallah. Qurumlarla da bağlı, çox sağ olsunlar. Səfa bəyə, Almaz xanıma təşəkkür edirəm. Kitaba görə də təşəkkürümüzü sabit edirəm. Bu ürünlərdən istifadə olunmasını məsləhətə uyğun bilirəm. Çünki həqiqətən bunun təsiri, bunun adı da təsirdir, özü də təsir edir. Çox belə bir dəyərli, çox belə bir yararlı bir, lazımlı bir dərman demək olmaz, qida əlavəsidir. Bunun hesabına insan öz sağlamlığını tapa biləcək. Çox sağ olun, sağ olun, teşekkür ederim. Allah razı olsun, sağ olun. Teşekkür ederim. Buyurun. Ve tedbirimizin bu yerinde, elbet ki ben bizim hem Borçalı gazetimizin, hem İctimai Birliğimizin, saytlarımızın şöbə müdürü Elmira Əhmədovan bura dəvət etmək istəyirəm. Elmira son vaxtlar Saadət Butayla bu qədər yaxınlıq edir ki, mən belə başa düşürəm ki, o anasının məhəbbətini Saadət Butadan alır. Buyur. Sözünü mənə verdiyin üçün. Əlbəttə bu işdə ən böyük təşəkkür sizə düşür ki, bax, milləti yığırsınız bu yerə, hamının gördüyü işləri çıxandırırsınız. Yəni, bu hamıya aidındır. Və bu gün əlbəttə Saadət Butadan mən dərindən təşəkkür edirəm, təbrik edirəm ki, nə yaxşı ki, bizim Butadı, bizim elimizin anasıdır, bizim elimizin sonasıdır və onun kitabları, şiirləri hər zaman dillərdə əzbərdir. Bir gün Butaya mən uzun ömür arz edirəm. İnşallah 100 yaşını qeyd edirəm və bugün burdan Mirdavəti də təbrik edirəm. Yeni kitabı çıxıbdır, kitabına bağlı Mirdavəti təbrik edirəm. Sonra mənim yeni qızım Elmira xanım Vəliyevanı da təbrik edirəm. Yeni kitabı işimizi görübdür. Bütün məclis iştirakçılarına təşəkkür edirəm. Azda xanıma dərin minnətdarlığımı bildirirəm ki, hər kəsə dəyər verir, hər kəsə hörmətə yaraşır. Təşəkkür edirəm, var olun. Sağ ol, Azda xanım. Çox sağ ol, Elmira. Təşəkkür edirəm. Və mən istəyirəm Saadət xanıma yaxınlaşıram. Saadət xanıma çox böyük arzularım var və arzulayıram ki, arzulardan arzu doğur. Saadət xanım bu arzuların həmişə əhatəsində olsun və Saadət xanım, sizin çıxışınızdan sonra sizə bizim hədiyələrimiz olacaq əlbət ki və bu kitabda yer aldığınıza görə Sabit İnciyə təşəkkür edirəm ki, bunu sizə biz sürpriz elədik. Əslində, heç siz, ora mənim sizin şeylərinizi verdiyindən xəbəriniz yox idi. Mən sizi təbrik edirəm. Çok. Və eyni zamanda
sizə can sağlığı arzulayıram. Ona görə istəyirəm ki, təsirlə, təsirlənərək möhkəm can sağlığı sizlərlə olsun və bura gələn hər birimizə təşəkkür edirəm. Qarşınızda baş əyirəm ki, bugün sizlər mənim sözümü yerə salmadınız. Bugün mənim Saadət Butanın yanında oldunuz. Sizlər məni saydınız, Allah da sizləri saysın. Və sözü məclisimizin səbəbkarı, şərəf medallı, çox dəyər verdiyim Gürcüstan dövlətinin də artıq keçən il 70 illik yubiley tədbirlərindən sosial şəbəkələrdə gördünüz ki, Saadət xanıma çox böyük önəm verdilər. Ona görə mən səfirliyimizdən tutmuş, əsas da Hüseyin Yusubova mən təşəkkür eləyirəm. Gürcüstan Müəllimlər İttifaqına təşəkkür eləyirəm. Kimlər Saadət Butanı saydı, hamısına öz adımdan təşəkkür eləyirəm. Və Saadət, söz səndə, bizim bu təşkil etdiyimiz bugünkü tədbiri, bax bu gözəl Atatürk mərkəzində bəyəndin mi? Və akademik Nizami Cəfərova, bizim millət vəkilimizə çox-çox təşəkkür eləyirik. QHT rəhbəri, mənim silahdaşım, el oğlum, Dəyanət Osmanlıya təşəkkür eləyirəm ki, bugün məhz burada yığışmamıza bu səbəb oldu. Bilirsiniz ki, pandemiya dövründə burada tədbirlər çox az keçirilirlər, çox demək olar ki, keçirilmir. Amma sağ olsunlar ki, bugün qapılarını, pəncərələrini bizim üzümüzə açdılar. Saadət xanım, bu sizə olan hörmətdən, izzətdən irəli gəlir və bir daha sizi təbrik edib sözü sizə vermək istəyirəm. Görün, görək bəyəndi mi bugünkü tədbirimizi, hə, Yaşar müəllim? Buyurun. Çox sağ olun, Azadə xanım, bu nə deməkdir? Bu çətin vaxtda, bu çətin zamanda belə bir iş ortaya çıxartdınsa da çox sağ olun, minnətdaram. Bax, dünya həmişə yaxşılarla canlıdır. Allah yaxşılara yardımcı. Gələnlərin hamısına öz dərin minnətdarlığımı bildirirəm, xoş gəliblər. Vallahi elə mən doğulduğuma belə sözün tüzü qalsa heç sevinirsiniz. Sevinirəm də ki, niyə doğulmuşam? Ancaq çox sağ ol, Azadə xanım. Mən səni tanıyanmam. Vallahi üzə görə danışmıram. Özüm bilirsən, mənim elə bir xüsusiyyətim yoxdur ki, yalandan kimisə tərifləyəm. Mən sizi tanıyanmam. Nə tərdi bu nənələrimiz demişkən, əgər yalın başı açıq, elin dəlisi divanəsizsə, yetimlər evinə yollar saldın, körlər məktəbinə yollar saldın, indi də şəhidlərə özümü həlik elədim. Bu xəstəliyin, bu çətin vaxtda gecə gündüz dua elədim çay alın, sən onu saxlayın, bir iş dəqiqə bir yerdə durmur. Əlbəttə ki, el olmalıyıq, hamı ev, sən yanma, mən yanmayım, o yanmasın. Kim yanacaq? Kim işıladır? Və kim yanmalıdır bizə? Biz o şəhidləri bir anda unutmamalıyıq. Qazilərimizə Allah can sağlığı versin, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Prezidentimizə can sağlığı, könül xoşluğu arz edirəm. Qoy özü dediyi kimi, həmişə yumruq kimi, bax belə, möhkəm olsun. Yumruğunu, barmağını qıcasın yağı düşmənə. Torpağımızı, vətənimizi hamımız sevgi ilə qoruya bilər. Hər şeyimizi. Bu sevgi də səndə tükənmir. Yaxşılıqdan doymursan, Allahın özü versin mükafatını. Kimisə bir bəndə mükafatını versin. O öz başına döyür. O Allah o bəndənin ürəyini sevgini salir. O da kimisə mükafatlandırır. Səni Allah mükafatlandırsın, ay Azadə xanım. Çəkdiyin ağrılar, acılar axırda bir elin ümman sevgisinə dönsün. Allahdan onu istəyirəm, əl açmışam dərgahına. Amin. Həyat belədir daha, kim yağladır, kim iyi güldürür. Çətin gəlmə keçdi yolları var. Ancaq orada özünü möhkəm saxlayanlar Allahın sevimli bəndələri. Mən sənə möhkəm can sağlığı, könül xoşluğu, daha da gözəl işlər, gözəl günlər arzu edirəm. Yenə deyirəm, gələnlərin hamısına dərin minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar. Valla, 100 dəfə deydim Azərbaycanda, nə niçsən qurban olum? Hər il adam verir, hər il bana
Ne keçirəcək? Mən uşaq idim valla. Moskvada bizim Qolçaldan kimsə müdafiə eləmişdi, alim olmuşdu. Qoca kişilər otururdu, biri gəldi, dedi ki, hayır, bizim el oğlumuz dedi Moskvada ne idi? Üç dəfə müdafiə eləyir. Doktor da deyilmiş, dedi ki, bu asakkal kişi qaldı. Moskvada üç dəfə müdafiə eləyir. Məni tanımıyor. Hastasını tanımıyor, yurdunu tanımıyor. Vətəni gedib Hürmüz kızın dağlarına kadar İndi elinə günlə yanmayan adam var mı? Kim mənim qanımın arasına girdin? Şah olsun, patişah olsun, yerin göyün sultan olsun. Elinə günlə yanmıyorsa, şairini tanımıyorsa, aşığını tanımıyorsa, qazisini tanımıyorsa, cəhdini tanımıyorsa. Valla bu yaşamıyor. Bəhtiyar Allah rəhmət eləsin deyir ki, Şamın da var mı? Yanmıyorsa o da yaşamıyor. Yaşamak ile yanmak demektir. Yaşamak ile yanmak demektir. Üstüne gün doğsun şefek edilsin. Anam Azerbaycan her vaxtın xeyir. Yerim de göğüm de nura uyansın. Canım Azerbaycan her vaxtın xeyir. El bilir bu yolun necə gelmişem. Gündüzler cəhd edib gecə gelmişem. Məkkəsən boynuna xaca gelmişem. Əlim Kəbənin daşına dəyir. Azərbaycan, hər vaxtın xeyir. Qorud daşını da yad baxışından, bir quta yaransın od baxışından, şair diləyindən el alxışından, görüm bayrağına dünya baş əyir. Anam Azərbaycan, hər vaxtın xeyir. Canım Azərbaycan, hər vaxtın xeyir. Azərbaycanın şerif olsun, bayrağımız uca olsun. Bu illər bizi ağrısa da, qələbə bizim üçün Güzel bir gün oldu, həmişə illətimiz, vətənimiz, torpağımız, həmişə bax belə nətərdim. Tövbünü qoruyalım. Allah Sağ olun. Sağ olun. Sağ olun. Səadət xanım. Səadət xanım, mən sizi ürəkdən təbrik edirəm. Mən bilmədim sizin ad gününüzdür. Mən sizi sevirəm, sizin şeylərinizi sevirəm. Və demək istəyirəm ki, xüsusən qadınlara, kişilərə kompliment edirəm. Mən sizə deyəcəm ki, o Zəkiyə Örpək sizin şairliyinizi daha da bir özəlləşdirir, bəziyir. Sağ olun. Sağ olun. Var olun. İki də, üç dənə Hacı xanım burada, bir Məşədi xanım orada, sonra kim var? Məşədlədən. Məşədi xanım burada. Elmira da Məşədi xanımdır. Allah hamınıza ömür versin. Orada etdiyiniz dualarınız müstəcəb olsun. İnşallah. Və eyni zamanda mən şərəf medallı bizim şairə Səadət Bütüyə Türkiyə Muhabir Qazilər Dərnəyi Haqar Gürcəsi Mehmet Ramiz Bakirin adından Çox sağ olun. Başqanımıza təşəkkür edirək. Bütüyə bu təşəkkür Evet, diyorsun. Yaxşı. Ve eyni zamanda çok kısa minnettarım. Eyni zamanda Türk ve dünyanın seçkin şairleri, Anasan yayınları Sabit İnce Başkanımıza teşekkür ederek şiirlerin əks olunan, çap olunan kitabı sana təqdim etmek istəyirəm. Ve bu yakınlarda Gülhani Fənahın Azərbaycan Yazıçılar Birliği'nin Filoloji üzrə elmlər doktoru hörmətli Gülhani xanımın təşkil etdiyi şəhidlərimizə aid bir toplum kitabı sizə təqdim etmək istəyirəm. Gülhani xanım həm də Yazıçılar Birliyinin Qadınlar Şurasının sədridir. Səadət xanım və mən çox istəyirəm ki, siz Gülhani xanımdan biraz ünsiyyət saxlayasınız, yaxınlıq edəyəsiniz ki, belə kitablarda siz həmişə ona yaxın yerdə olasınız. Vətən bağı əlavandır. Bu günlərdə də elə mən çox bizim təbrik edirəm. Allah can sağlığı versin. Çox sağ olun. Gözəl, adı da gözəldir. Çox sağ olun. Yəqin ki, burada vətən şeyləridir da. Şəhidlərimizə, ancaq şəhidlərimizə həsr olunan şeylər yer tapıbdır. Və mən bu günlərdə Azərbaycan Yazıçılar Birliyinin sədri, hörmətli Anar müəllimi, bilirsiniz ki, keçən il Nizami Gəncəvi iliydi. Nizami Gəncəvinin 880 illiyi qeyd olunurdu. Doğulub boya başa çatdığım Nizami yurdu,
Gəncədə çox təmtəraqlı bu tədbirlər keçirildi, Bakıda da həmçinin və mən Qafqaz Media İctimai Birliyinin sədri olaraq nizamnaməmizə uyğun bunu dəfələrlə qeyd etmək istəyirəm ki, bəzi bilməyənlər bilsin ki, biz nizamnaməmizə uyğun Nizami Gəncəvi medalı təsis etdik və mən onu Anar müəllimə təqdim etdim. Anar müəllim sizə can sağlığı arzulayır və ümid edirəm ki, Şuşada keçiriləcək Azərbaycan Yazıçılar Birliyinin qurultayında iştirak etsək, etməsək də o möhtəşəmliyi siz qoruyub saxladığınıza görə, qurultayı məhz ora saldığınıza görə, Cıdır düzündə yəqin ki, yazıçılarınız bir halay vurub arzularını bildirəcəklər. Mən Anar müəllim sizə Şuşanın 270 illik yubileyi qədər ömür arzulayıram. Allah sizi var etsin inşallah. Və hamımız sizdən razıyıq. Hamımız burada kimlər səs veririk dedən ki, burada burada kimlər varsa andığınız üçün yazarlar. Demokratik. Ondan başqa nümayəndə görmürük. Bəli. Bəli. Allah can sağlığı versin və inanırıq ki, bizim keçirdiyimiz tədbirlərə siz həmişə yüksək qiymət vermişsiniz. Bu tədbirimizə də yüksək qiymət verəcəksiniz. Demokratik gözlüyüm. Bəli. Və mən istəyirəm bu tədbirin sonunda bizim hörmətli Yaşar Araz balamızı da sizlərə təqdim edeyim. Bu gənclərimiz də bugün Saadət xanımı təbrikə gəliblər, bu tədbirimizə qatılıblar və sözün sonunda mənim sağ silahdaşlarımdan olan Gülnar qızıma söz vermək istəyirəm. Tədbirin sonunu Gülnar bitirəcək. Buyur Gülnar. Biz oğlana vermədik. Saadət xanımda doğum günü münasibətilə səni qəbul etmək istəyirəm. Ona gələcək işlərində xüsusən yaradıcı sahəsində mən qəzəmanətlər arz edirəm. Həmişə hər zaman yazıb yaradasınız, qələmimiz bundan da gözəl it olsun. Nə deyim, Tanrının ən gözəl hədiyyəsidir mən bunu hesab edirəm ki, bu yazarlıq qabiliyyəti xüsusi bir qabiliyyətdir, bu hər kəs də olmur. Təbii ki, bu Tanrı tərəfindən verilmiş bir xüsusi vergi hesab edirəm. Allahım bundan da gözəl maliyyətlər nəsib eləsin, bundan da gözəl yüksəkliklər nəsib eləsin. İlk əsas mən deyərdim ki, həyatda ən böyük uğur can sağlığıdır. Təbii ki, oğlandan sonra bütün yüksəkliklərə imza atmaq olur. Mən bir daha sizi səmiqətlə təbrik edirəm, sizə yazılı sahəsində böyük maliyyətlər arz edirəm.